1990-cı il yanvarın 19-dən 20-sinə keçən gecə Bakı şəhərinə və Azərbaycanın bir neçə rayonuna keçmiş Sovetlər İttifaqının qoşun hissələri fövqaladə vəziyyət elan edilmədən yeridilmiş tinç əhaliyə divan tutulmuş, yüzlərlə insan qətliə yetirilmiş, yaralanmış itkin düşmüşdür. Sovet ordusunun xüsusi teymanlı dəstələrin və daxili qoşunların Bakını zəbt etməsi xüsusi qəddarlıq və məcliy görünməmiş vəşiliklə idilmişdir. Hər il yanvarın 20-si Azərbaycanın müstəqilliyi və bütövlüyü uğrunda həlak olmuş şəhidlərin xatirəsini yad etmək və üzər günə hesab edilir. yabanı oynu gücü çiçekler vuslana yetmeyen sayğa gəlməz ürəyinlər resurlar zərrə zərrə başdaşları yanbayan bu torpaq doyuyor sayısız içsiz kəram şəhitlər xiyabanə qəlbindənin yaşları Şəhərün ürəyin, loş çarxalçı damşları, səhitli xiyabanı, tarixindirləri, dillətin məfəhməküm, düşündən bəhinlər. Xiyabanın ayağı qolxan eləmi azad bu yollarında hünər qeyrəti çadır şəhidlər xiyabanı canından küçkün can şəhid fərət edəy yaşayır Azərbaycan şəhidlər